yəni elmə gələn bir adamı, elm yolunda addımlamaq istəyən bir adama mən düşünürəm ki, heç kəs mane ola bilməz. Nəinki Kamal Abdulla. Bir müddətdir Azərbaycan Dillər Universitetinin rektoru Kamal Abdulla ilə aralarında olan qalmaqallı qarşıdurma ilə gündəmə gələn həmin universitetin sabiq dekanı Hüsali Ağabəylinin dekanlıqdan xaric edilməsi azmış kimi, indi onun elmlər doktorluğu proqramı üzrə təhsil almasında da əngəllər yaradılır. Belə ki, 2018-ci ildə hələ dekan işlədiyi dövrdə ödənişsiz təhsilə qəbul olunan Hüsali xanımın sənədləri Kamal Abdullanın göstərişi ilə ödənişli bölməyə keçirilib. Hüsali xanım iddia edir ki, Kamal Abdulladan bunu səbəbini soruşanda o bildirib ki, həmən ödənişsiz yer onun dostunun qızı Aytən Hacıyev üçün nəzərdə tutulub. Bu söhbətdən bir müddət sonra təhsil haqqını ödəməkdən imtina edən Vüsalə xanım rektorun əmri ilə elmlər doktorluğu təhsilindən xaric edilib. Doktoranturadan bəli, elmlər doktorluğu proqramı üzrə təhsilimi davam edirdim. Sənədlərimi verəndə mən 2018-ci ildə onda hələ dekan olaraq fəaliyyət göstərirdim və mənim sənədlərimi ödənişsiz təhsildən Kamal Abdulla keçirtdi ödənişli təhsilə. Təbii ki, yəni hər zaman rastlaşdığım haqsızlıqlara adekvat münasibət bildirdiyim kimi həmin vaxtı da mən Kamal Abdullaya sözümü demişdim ki, mən ödənişli təhsildə oxumaq istəmirəm və niyə istəmirəm? Çünki mən normal şəkildə sənədlərimi təqdim eləmişəm ödənişsiz təhsilə və qəbul olunuramsa, niyə mənim sənədlərim dəyişdirilir? O mənə dedi ki, çünki həmin adam, mən onu yazılarımda da qeyd eləmişəm, dostumun qızı da Aytən Hacıyeva. O mənim dostumun qızıdır, mənim onun atasının qarşısında öhdəliyim var və o yer onun üçün nəzərdə tutulub. Çox pis təsir elədi təbii ki mənə və mən həmin gündən də söz verdim ki, mən təhsil haqqı ödəməyəcəm. Dostunun qızıdırsa, ona hər hansı bir köməkliyi eləmək istəyirsə, çox gözəl, mən dostluq münasibətlərini çox gözəl başa düşürəm. Mən də bu da cəmiyyətdə yaşayıram və mənim də çox gözəl dostlarım var. Amma dostunun qızına himayədarlıq etmək istəyən hər hansı bir adam onun təhsil haqqını öz hesabına da ödəyə bilərdi və həmin şəxsin də imkanı pis deyil. Burada bilirsiniz, imkan məsələsi deyil. Burada ayrı seçkilik məsələsidir ki, bir müəssisə rəhbəri tabeçiliyində olan şəxslərə bu cür ayrı seçkilik göstərə bilməz. Bunun özü də məsuliyyət qoyur həmin şəxsin üzərinə. Və beləliklə də mən həmin il təhsil haqqını ödəmədim. Bu il artıq ikinci kursda davam elətdirməliydim təhsilimi. Yanvar-fevral ayında olmamışam universitetdə, xəstəxanada olmuşam və müalicə almışam evdə və mart ayında da bildiyimiz kimi tam bayramlardır bütün mart ayı. Aprel ayının artıq 5-də əmr verib ki, doktoranturadan, elmlər doktorluğundan xaric olunsun. Ki, yəni kafedra ilə güya əlaqə saxlamayıb, hansısa bir attestasiyadan keçməyib, yəni elmlər doktoru olan, elmlər doktorluğu üzrə oxuyan bir adama qarşı göstərdiyi təzyiqin bir ölçüsünə baxın, bir sərhəddinə baxın ki, hansı formada bunu uzaqlaşdırır. Yəni deyə də bilmir ki, təhsil haqqını ödəməyib. Təbii ki, bu mənim öz seçimimdir və mən Azərbaycanda Allaha şükür ki, digər təhsil müəssisələri də var, ali təhsil müəssisələri də var və əgər burada da mani olacaqsa, mənim yenidən başqa ixtisaslara, başqa universitetlərə sənəd verməyimə, təbii ki, dünyaya, Avropa ölkələrinə, digər ölkələrə mən müraciət eləyəcəm. Orada artıq dostluq münasibətləri keçməyəcək və orada mani ola bilməyəcək o mənim təhsil almaq. Amma əgər ki, mən bunu istəyirəmsə, əgər ki, mən yəni elmə gələn bir adamı, elm yolunda addımlamaq istəyən bir adama, mən düşünürəm ki, heç kəs mani ola bilməz. Nəinki Kamal Abdulla. Yəni, mənə dosentlik elmi adımı alanda, iyun ayında dosentlik elmi adımı təqdim olundu mənə diplomu. Onda da belə bir müsahibə vermişdi ki, bu işdə də mənim əlim var, mən bunu təşkil eləmişəm ki, o dosent elmi adı alıb. Dosent elmi adı alan, yəni bunu təşkil eləyən adamdırsa ki, güya ki, bəs onda elmlər doktorluğundan necə atırsan sən bu adamı? Yəni bir dediyi fikirlə digər dediyi fikir bir-birinə ziddiyyət təşkil edir. Hüsalə xanım əlavə edib ki, rektor universitetdə çox gərgin bir şərait yaradıb ki, bu da tələbələrin normal təhsil almasına, müəllimlərin öz işlərini yerinə yetirməsinə maneə yaradır. Kamal Abdulla ilə məhkəmə prosesinə toxunan Hüsalə xanım rektor tərəfindən ona pul təklif olunması haqqında mediada gedən xəbərlərə də münasibət bildirib. Pul təklifi yox, pul təklifi olmayıb. Yəqin mən o cür təklif də eləyə bilməz. Yəni, düşünmürəm də ki, o cür ağlından keçər ki, elə bir formada təklif olsun. Sadəcə olaraq, mənə müxtəlif formada təzyiqlər olub. Əvvəl təklif oldu ki, başqa bir vəzifə, başqa bir rəhbər vəzifəyə təklif olunur, administrativ vəzifəyə təklif olunursunuz. Yəni ki, həmin əmək kitabçamdakı 70C maddəsi bir növ öz qüvvəsini itirmək məqsədi ilə.
Mən təbii ki, Kamal Abdullah orada nə qədər ki rektordur, nə qədər ki rəhbər vəzifədədir, mən onunla heç bir administrativ vəzifədə işləyə bilmərəm, mən bunu dəfələrlə qeyd eləmişəm. Və təzyiqlərdə, bizə olunan təzyiqlərdə, bilirsiniz, biz onun idarəçiliyindən danışırıq, biz onun idarəçiliyini tənqid eləyirik, biz akademik və elmi münasibətlər üzərində qururuq hər hansı bir çıxışlarımızı. Biz deyirik ki, universitetdə tədrisi yarat, tədrisin keyfiyyətini təşkil elə, tədrisin innovativ xüsusiyyətlərini sən tətbiq elə, ortaya qoy, göstər. Amma bu bizdən məişət üslubunda hədə qorxu gəlir. Bu ailə məişət məsələlərini gətirir gündəmə və bu formada bizə təsir göstərir. Çox maraqlıdır ki, yəni bunu da eləyən universitetin ziyalı təbəqəsi hesab olunan Kamal Abdulladır. Kart sistemi ilə də bağlı onu deyim ki, yəni çox belə gülünc bir vəziyyət yaranıb universitetdə və ağlamalı bir vəziyyət yaranıb. Niyə? 21-ci əsrdir. 21-ci əsrdə və ali təhsil müəssisəsidir. Bu, hər hansı bir bazar deyil, bu, hər hansı bir, nə bilim, kolxoz deyil, bu, ali təhsil müəssisəsidir. Və ali təhsil müəssisəsində yaranmış şiddətli bir rejimə baxın. Kart sistemini yaradıb, deməli, girəndə işçilər kartı vurur, çıxır və iş saatini otururlar, gözləyirlər universitetdə ki, saat bitsin və çölə çıxsınlar, onda da kartı vurub çıxırlar. Bunu yaratmaq üçün, birinci növbədə universitetdə sən həmin müəllimlər üçün şərait yaratmalısan. Müəllim yaradıcıdır, müəllim tədqiqatçıdır, müəllim sərbəstdir, müəllim ümumiyyətlə müstəqil olmalıdır ki, sağlam təfəkkürlə girə bilsin o auditoriyaya. Əgər sən müəllimi gərginlik təzyiq altında saxlayırsansa, o müəllimin girdiyi auditoriyada tədris edəcəyi fən hansı formada olacaq və tələbələrlə münasibət hansı formada olacaq. Sən oradan müəllimi sıxacaqsan, onu təhqir eləyəcəksən, onu təzyiq göstərəcəksən, o əsəbi formada girəcək auditoriyaya, eyni abhava ilə də tədrisi davam edəcək və yaxud da ki, kitabxanaçıya təzyiq göstərəsən, o eyni abhava ilə də hansısa bir müəllimi qarşılayacaq, hansısa bir tələbəni qarşılayacaq, yenə də eyni ilə də kafedra müdürü müəllimlərə qarşı, yəni şiddət yuxarı təbəqədən aşağıya doğru irəliyə-irəliyə gələcək və bununla da bizim cəmiyyətə yetişdirilmiş tələbə nə olacaq? Eyni ilə aqressiv və şiddət uygulayan bir tələbə imici yaradacaq, təqdim eləyəcək. Deməli, müəllim girir, bir dəfə kartı vurur, deyir, ay Allah, görəsən, bilindi yoxsa bilinmədi, birdən bilməzlər, birdən hesablaması da. Bunların hamısı bilirsin, nəyə gəlir, çıxır, qorxu. Qorxu da nədir? Bunların maaşları kəsiləcək. Yəni, sən millətin haqqı olan maaşı ona minnətlə verirsən ki, mən sənin maaşımı verirəm, ha. Az qalır ki, o maaşı bilmir hansı yolla kəssin, çıxartsın. Gah elmi işlərin tələbini qoydu, bundan maaş kəsilmə iddiasını qaldırdı. Gah bu cür kart sistemini tətbiq eləyir, yəni bu formada maaşların kəsilməsinə çalışır. Deməli, özüm şahid olduğum bir hadisədir ki, deməyəcəm hansı şöbədədir, həmin adamlar da incidərlər, özləri yəqin gizləyən də xatırlayacaqlar həmin məsələni. Deməli, anası əməliyyat olunmuşdu, ya analiz verilmişdi, bilmirəm. Bu, haradasa bir yarım saat kimi işə gec gəlmişdi və onun müdiri, həmin o şöbənin müdiri onu elə təzyiq göstərir ki, bu dəqiqə təqdimatı yazacağım, bu dəqiqə Kamal müəllim biləcək, bu dəqiqə Kamal müəllim bunu eləyəcək. Bilirsiniz, o balaca olanda yatmayanda belə bir obraz yaradırdılar ki, Xoxan obrazı deyirdilər, nə bilim, hansısa bir mifoloji qəhrəman ortaya irəli sürürdülər ki, yatmasaz belə olacaq, yatmasaz bu gələcək. Universitetdə bu dəqiqə Kamal Abdullah bu obrazdadır. Bilmirəm, onu özü öz istəyi ilə bunu yaradıb, yoxsa onun yaxın dostları, yaxın çevrəsi bunu yaradıb, bunu bilmirəm. Amma tam olaraq Kamal Abdullah bu obrazdadır. Bir şey olan kimi deyirlər, Kamal Abdullah biləcək, Kamal Abdullah çıxardacaq səni. Sağlam mühit olmasa, heç cür nə sağlam təhsildən, heç cür nə sağlam ideologiyadan söhbət gedə bilməz. Kanal 13 olaraq məsələdə adı keçən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.